Bir daha hər vaxtınız xeyir olsun, dəyərli izləyicilərimiz, yeni video ilə qarşınızdayıq. Bugün sizə artıq şirkətin Pekində keçirilən möhtəşəm tədbiri ilə bağlı paylaşım edəcəm. İlk videolarda şirkət haqqında, onun müzeyi haqqında, tarix haqqında və üçüncü videomuz isə bizim keçirilən böyük tədbirimizdən olan möhtəşəm görüntülərdir. Burada gördüyünüz kimi hazırlıq mərhələsi gedir. Bu tədbirlər ildə bir dəfə şirkətin ad günündə böyük zallarda keçirilir və bundan əlavə də digər tədbirlərimiz də dünyada müxtəlif ölkələrdə keçirilir. Burada Çində keçirilən şirkətin 28-ci yaş günündə biz də iştirak etdik. Burada gördüyünüz şirkət prezidentinin Cənab Li Dunyanın səhnəyə çıxışıdır. Burada artıq şirkətin himni səslənərkən bayraqlar içərisində, dövlətlər içərisində Azərbaycan bayrağının da olmasını gördünüz və burada şirkətin sertifikatları hər kəsə təqdim olundu. Dünya üzrə aldığı sertifikatlar, medallar canlı şəkildə şirkət əməkdaşları tərəfindən bizlərə nümayəndəlikdə göstərildi ki, bütün sertifikatlar canlı şəkildə şirkətin mərkəzində korunur sus saxlama şəraitində və bu sertifikatların bir nüsxəsi də şirkətin olduğu ölkələrə Azərbaycan daxil göndərilir və hər biri ilə səhifəmizin panelində sertifikatlar bölümündə də tanış ola bilərsiniz. Burada əlavə olaraq halallıq sertifikatı da bizim Azərbaycan kimi müsəlman ölkələrinə göndərilən məhsulların sertifikatıdır. Bu sertifikatlar və medallar bizə canlı şəkildə təqdim oldu və Azərbaycan nümayəndəliyindən səhnəyə çıxan şəxsləri görürsüz. Elçin Ağayev yenə dünənki videoda paylaşdığımız fəxri lövhədə şəkli rəsmi olan şəxslərdən və bizim Azərbaycan nümayəndəliyimiz böyük coşku ilə qarşıladıq. Öz komandamızın üzvlərini səhnədə Azərbaycan bayrağını ucalara qaldıran, dalğalandıran əməkdaşlarımız və maşın mükafatı şirkətdə il ərzində fəaliyyətinə görə yüksək mükafatlandırılan şəxslərdən bir neçəsinin rəsmini görürsünüz. Bunlardan biri də Azərbaycan bayrağı ilə səhnəyə çıxan şirkətimizin Tibet doktoru kimi tanıdığınız Rövşən müəllim idi. Doktor Tibet Azərbaycan bayrağı ilə şirkətin mükafatlandırılmasında maşın mükafatına sahib oldu və burada möhtəşəm bir andır. Xarici qonaqlarımızın, şirkətin prezidentinin və digər ölkələrin nümayəndələri və prezidentlərinin Azərbaycan bayrağını dalğalandırması çox gözəl bir an idi və digər nümayəndəmiz şirkətin dəmir lidisi Dilarə xanımın səhnəyə çıxması və sadiqlik ordeni ilə mükafatlandırılması. Bunların hər birini canlı şəkildə yerində izləmək çox möhtəşəm bir hiss idi və həmin şəxslər sizlərin əldə etdiyiniz məhsulların idarə etməsini Azərbaycan üzrə aparan şəxslərdəndir və tədbirin sonu bütün dünya üzrə olan nümayəndəliklərin fotoları əks olundu. Möhtəşəm bir tədbirin sonu artıq gəldi, çatdı. Və burada şirkətin Azərbaycan və Türkiyə nümayəndəliklərini birgə çıxışını sizlərə təqdim edirik. Növbəti videomuzda sizlərlə görüşəcəyik. İzləmədə qalın. Təşəkkür edirəm.